Salam dəyərli izləyicilərim. Bugün sizlər üçün boyad çörəkdən çox dadlı və ləzzətli bir resept hazırlayacağam. İlk öncə çörəyi xırda-xırda edirik. Kanalımıza dəstək olmaq üçün videonu bəyənib paylaşsanız məni çox sevindirərsiniz. İki ədəd yumurtanı bir qabın içərisində qırırıq. Üzərinə pul biber, duz və istiot əlavə edib qarışdırırıq. Bir armlı stakan süt. Qırk qram olan pendir əlavə edir üzərinə. Zövqə görə şüyüd və yaxşısı qarışdırırıq. Çörək əlavə edib içərisinə yenidən qarışdırırıq. Tabanı isidib, içərisində çörək əlavə edirəm. Tarelka köməkliyi ilə çeviririk. Və budur, dəyərli izləyicilərim, reseptimiz tam vəziyyətdə hazırdır. Hazırlayıb yenə əksinmiş olsun. Fikirlərinizi gözləyirəm.